May ayında Rusiya zavodlarına, o cümlədən unifikasiya olunmuş planirləşdirmə və korreksiya modulları istehsal edən müəssisələrə bir sıra uğurlu hücumlar həyata keçirilib. Ayın əvvəlindən etibarən Ukraynanın müdafiə qüvvələri düşmənin müdafiə sənayesi üçün məhsul istehsal edən Rusiya müəssisələrinə zərbələri endirib. Məlum olub ki, Ukrayna sərhədinə yaxın yerləşən Bryansk vilayətindəki Strela Açıq Səhmdar Cəmiyyəti adlı müəssisə demək olar ki, məhv edilib. Bundan əlavə Enpo Bazalt Açıq Səhmdar Cəmiyyətimə də hücum edilib. Enpo Bazalt ASC-nin əsas müəssisəsi Moskvada yerləşir. Eyni zamanda Ukrayna Təhlükəsizlik Xidməti Moskva vilayətinin Krasnoarmeysk şəhərindəki elmi tədqiqat və istehsalat obyektinə zərbə endirib. Enpo Bazalt Tula və Kostoma vilayətinin Nirexta şəhərində də istehsal obyektlərinə malikdir. Hücuma məruz qalan obyekt Ukrayna sərhədindən təxminən 500 kilometr məsafədə yerləşir. Ukraynalı hərbi ekspert Valeri İlyabov bildirir ki, Rusiya bütün hərbi obyektlərini hava hücumundan müdafiə sistemləri ilə qorumaqda çətinlik çəkir. 22 may gecə hücumundan sonra Moskva, Tula və Oryol vilayətlərində baş verən partlayışlar da bunu təsdiqləyir. Ola bilsin ki, hər şeyi qorumaq mümkün deyil və düşmənin yüzlərlə hələ də zəif qorunan obyektləri var. Ukraynanın müdafiə qüvvələri isə bundan faydalanır. Bugün Rus sosial şəbəkələrində yayılan panikada bunu aydın görmək olur. Orada açıq şəkildə Ukraynanın geniş miqyaslı hücumundan danışırlar. Ən əlamətdar hadisələr isə Moskva vilayətində Tula və Oryol bölgələrindəki partlayışlardır. Rusiya mənbələrinin şahid ifadələrinə əsasən Enpo Bazalt müəssisələrindən birinə ehtimal edilən hücumdan danışmaq olar. Göstərir ki, Ağ Evdə atəşin dayandırılması ilə bağlı deyilənlərə baxmayaraq, Ukraynanın müdafiə qüvvələri düşmənin hərbi potensialını zəiflətmək məqsədi ilə ilk növbədə müdafiə sənayesi obyektlərini hədəf alaraq irəliləməyə davam edir, deyə o bildirib. Bazalt müdafiə sənayesində iri istehsalçılardan biridir və bir neçə filialı var. Bu şirkət mərmilərdən başlayaraq aviasiya bombalarına qədər geniş çeşiddə sursat istehsal edir. Bununla yanaşı Şçelovski Val zavodunun istehsal obyektlərindən biri də məhv edilib. Bu obyekt bu ilin yazında yenidən inşa edilmişdi. Gəlin bu şirkətlərin fəaliyyətinə daha yaxından baxaq. Enpo Bazalt Açıq Səhmdar Cəmiyyəti 1916-cı ildən fəaliyyət göstərir və hazırda Rusiya dövlətinə məxsus Rosterks dövlət korporasiyasının tərkibinə daxildir. Şirkətin məhsulları arasında aviasiya silahları, tank əleyhinə vasitələri, müxtəlif növ və kalibrli minaatan mərmiləri və digər sursatlar yer alır. Xüsusilə qeyd etmək lazımdır ki, Enpo Bazalt Rusiya işğalçı qüvvələri tərəfindən aktiv şəkildə istifadə olunan OMBK dəstinin tərtibatçısı və istehsalçılarından biridir. 2024-cü ildə şirkət 7 il sınaqdan keçirilmiş EBK-500 Ludrel adlı klaster planirləşən bombanın istehsalını planlaşdırdığını elan edib. Şçelovski Val müəssisəsinə gəlincə, bu zavod Rosterksin tərkibində fəaliyyət göstərən Enpo yüksək dəqiqlikli sistemlərə daxildir. Rusiya rəsmiləri diktator Putinin müharibəni bitirmək üçün danışıqlara maraq göstərmək cəhdlərinə baxmayaraq, Ukrayna prezidentinin, hökumətinin və konstitusiyasının qanuniliyini inkar etməkdə davam edirlər. Bu barədə Amerika Müharibə Araşdırmaları İnstitutu məlumat yayıb. Analitiklər Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedevin 20 may tarixli bəyanatlarını araşdırıblar.
Medvedev bildirib ki, hazırda heç bir Ukrayna rəsmisi Rusiya ilə sülh müqaviləsi imzalamaq səlahiyyətinə malik deyil. Medvedev Ukraynanın suverenliyini şübhə altına alıb və Rusiyanın Ukraynanın tam təslim olması ilə nəticələnən köhnə tələblərini bir daha təkrarlayıb. Müharibə Araşdırmaları İnstitutu vurğulayıb ki, Medvedevin bəyanatları Putinin ABŞ prezidenti Donald Trump'a Ukrayna ilə dərhal ikitərəfli danışıqlara başlamaq barədə əldə etdiyi razılaşma ilə birbaşa ziddiyyət təşkil edir və göstərir ki, Rusiya lideri Trump'a verdiyi iddia edilən vədlərə cavab olaraq öz rəsmilərinə Ukraynanı nüfuzdan salmaqla bağlı bəyanatları dayandırmağı əmr etməyib. Analitiklərin fikrincə Putin Ukrayna ilə xoş niyyətlə danışıqlar aparmaq niyyətində deyil. Müharibə Araşdırmaları İnstitutu ekspertləri həmçinin qeyd edirlər ki, Rusiya rəsmiləri Zelenski və Ukrayna hökumətinin qeyri-qanuni olduğu barədə yalan narrativi dəfələrlə yayıblar. Məqsəd Rusiyanın Ukrayna ilə xoş niyyətlə danışıqlar aparmaqdan imtina etməsini əsaslandırmaq və Rusiyanın Kiyevdə Rusiyapərəst bir kukla hökuməti qurmaq kimi uzun müddətli müharibə məqsədinə nail olmaqdır. Müharibə Araşdırmaları İnstitutunun hesabatında deyilir, Ukrayna konstitusiyası və Ukrayna qanunları açıq şəkildə qeyd edir ki, hərbi vəziyyət qüvvədə olduğu müddətdə Ukrayna seçkilər keçirə bilməz və hücum təhlükəsi və ya Ukraynanın dövlət müstəqilliyinə və ərazi bütövlüyünə təhlükə qaldığı müddətdə Ukrayna hakimiyyəti hərbi vəziyyəti ləğv edə bilməz. Zelenski də bu yaxınlarda aydınlaşdırıb ki, 2022-ci ilin sentyabr ayında verilmiş prezident fərmanı ona Putinlə danışıqlar aparmağa mane olmur. Müharibə Araşdırmaları İnstitutu bir daha vurğulayıb ki, Rusiya və Ukrayna arasında istənilən uzun müddətli sülh müqaviləsi Rusiyanın Ukrayna prezidentinin, hökumətinin və konstitusiyasının qanuniliyini açıq şəkildə tanınmasını ehtiva etməlidir. Xatırladaq ki, 19 mayda ABŞ prezidenti Donald Trump Rusiya lideri Vladimir Putinlə telefon danışığı aparıb. Trump bildirib ki, Rusiya və Ukrayna dərhal atəşkəs və müharibəyə son qoymaq barədə danışıqlara başlayacaqlar. Zəngdən əvvəl Amerika lideri Volodymyr Zelenski ilə telefonla danışıb. Trump'ın Rusiya diktatoru ilə söhbətdən sonra Ukrayna prezidentinə də zəng edəcəyi gözlənilir. Onun sözlərinə görə Rusiya güya hərbi əməliyyatların dayandırılmasını dəstəkləyir. Lakin sülhə doğru irəliləmək üçün ən effektiv yolları inkişaf etdirmək lazımdır. Bu əlavə edib ki, Kreml Ukrayna ilə xüsusilə atəşkəsi nəzərdə tutan bir memorandum üzərində işləməyə hazırdır. Putin Ukrayna ilə danışıqlar prosesinin başlamasını şərh edərkən ümumiyyətlə doğru yoldayıq deyib.